10-cu testimizə baxaq. Deyir ki, Azərbaycan Xalq Cümhuriyyətinin ikinci hökumətinin mədəni tədbirlərinə aiddir. Yəni burada ikinci hökumət soruşur və bizdən üzr deyir, mədəni tədbirlərinə aiddir. Bu olacaq Azərbaycanda məktəblərin milliləşdirilməsi haqqında qərarın qəbul edilməsi, Türk dilinin dövlət dili elan olunması, hamısı 1918-ci ilin təxminən yay ayları və Dövlət Teatrının təşkil olunması 1918-ci ilin noyabrına aiddir. Dövlət Teatrı vaxt Nəriman Nərimanovun Nadir Şah əsəri ilə fəaliyyətə başlamışdı 1918-ci ilin noyabr aylarında. Yəni testimizin cavabı C bəndi olacaq. 1, 3, 5. Yəni cavabımız 1, 3, 5 C bəndi olacaqdır. Yəni burada bir daha göstərim. C bəndi 1, 3, 5. Demək 1, 3, 5.